Neftçala rayonunda 26 iyun silahlı qüvvələr günü qeyd olunub. Amma günəşin ilk şüaları yerə toxunan kimi hak şərə sarsıdıcı zərbə vuracaqdır. Tədbirdə Neftçala rayon icra hakimiyyətinin başçısı, rayon icra hakimiyyətinin məsul şəxsləri, hüquq mühafizə orqanlarının idarə, müəssisə, təşkilatların rəhbərləri, şəhid ailələri, qazilər, müharibə iştirakçıları və aqsaqqallar iştirak edib. Tədbirin sonunda Azərbaycan Respublikasının Müdafiə Nazirliyi və Səfərbərliyi və Hərbi Xidmətə çağırışı üzrə Dövlət Xidməti tərəfindən Vətən müharibəsi zamanı şəhid olan şəhidlərimizin medalları onların ailə üzvlərinə təqdim olunub və Vətən müharibəsi zamanı fərqlənən 66 hərbi qulluqçu Prezident İlham Əliyevin imzaladığı müvafiq sərəncamlara əsasən 66 medalla təltif olunublar.